Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə hüquqi savadsızlığını və ya yalan danışdığını sübut edib. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva Paşinyanın Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycan SSR-dən zor gücü ilə ayrılmasını, Azərbaycanın SSR-dən çıxması prosesi ilə əsaslandırması ilə bağlı dediklərini şərh edərkən bildirib. Ermənistan baş nazirinin Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycan SSR-dən zor gücü ilə ayrılmasını, Azərbaycanın SSR-dən çıxması prosesi ilə əsaslandırmaq cəhdi onun hüquqi savadsızlığının və ya yalana əl atmasının sübutudur. Ermənistanın baş naziri əgər xalqını aldatmaq istəyirsə, bu onun öz işidir. Lakin o, dünya birliyini aldatmağa müvəffəq olmayacaq. Xüsusilə də məsələ hüquqi müstəvidən gedirsə. Leyla Abdullayeva xatırladıb ki, Dağlıq Qarabağın Azərbaycan SSR-in tərkibində muxtar vilayət statusu 1936 və 1977-ci illər SSR-i konstitusiyalarında təsbit edilib. Digər tərəfdən, müttəfiq Respublikanın ərazisi onun razılığı olmadan dəyişdirilə bilməzdi. Erməni millətçilərinin Dağlıq Qarabağın Azərbaycandan ayırmaq cəhdləri SSR-i konstitusiyasının açıq şəkildə pozulması ilə müşahidə olunurdu və buna görə də heç bir hüquqi nəticə doğurmayıb. Ermənistan tərəfinin tez-tez istinad etdiyi 1990-cı il 3 aprel tarixli müttəfiq Respublikanın SSR-dən çıxması ilə bağlı əlaqədar məsələlərin həlli qaydası haqqında SSR-i qanunu isə heç vaxt tətbiq edilməyib. SSR-i dağıldıqdan sonra Azərbaycan BMT-yə, eləcə də digər beynəlxalq təşkilatlara SSR-i dövründəki öz inzibati sərhədləri çərçivəsinə daxil olub və həmin hüdudlar bütün dünya ictimaiyyəti tərəfindən Azərbaycanın beynəlxalq sərhədləri qismində tanınır. Leyla Abdullayeva Ermənistan Xarici İşlər Naziri Zöhrəb Munasakayanın Dağlıq Qarabağ xalqı ifadəsini işlətməsi məsələsinə də münasibət bildirib. Qeyd edib ki, nazirin Azərbaycanın ünvanına səsləndirdiyi iddialar tamamilə reallıqdan uzaqdır və danışıqların mahiyyətinə uyğun deyil. Dağlıq Qarabağ xalqı anlayışı mövcud deyil. Azərbaycanın bu bölgəsinin erməni və azərbaycanlı icmaları var. Ermənistan Xarici İşlər Nazirliyinin başçısının vətəndaşların öz iradələrini azad ifadə etməsini nəzərdə tutan, xalqların öz müqəddəratını təyin etmə hüququna istinad edərək, təmsil etdiyi ölkənin təcavüzkar niyyətinə hər hansı şəkildə haqq qazandırmaq cəhdləri nə beynəlxalq hüquqa, nə də sağlam məntiqə uyğun gəlmir. Ekspertlər də Ermənistan Xarici İşlər Nazirinin açıqlamasının danışıqların gedişinə ziyan vurduğunu, münaqişənin sülh yolu ilə həlli prosesini ləng etdiyini qeyd edirlər. Politoloq Tofiq Abbasov hesab edir ki, Ermənistanın siyasi rəhbərləri dağıdıcı mövqelərini yeni tərzdə ifadə etməyə başlayıblar. Bu ölkənin rəhbərləri hələ Azərbaycanla hələ danışıqlar prosesində qalıblar və iddia edirlər ki, Dağlıq Qarabağ Ermənistanın ayrılması səsidir. Digər tərəfdən deyirlər ki, Qarabağ xalqı belə bir anlayış var və onlar öz müqəddəratını həll etmək istəyirlər. Əlbəttə ki, bunların hamısı yalnız siyasi prosesin daha dərin bir böhran vəziyyətində düşməsi üçün edilən addımlardır. Ermənistan gərək sağlam bir məfkürə ilə, təfəkkürlə bu məsələlərə yanaşsın. Təfriqəçilikdir, sonra təxribat yönlü addımlardır, onlardan əl çəksin. Əgər bu olmasa, bu axvaylı dövlət özünün o kritik vəziyyətində daha da dərin bir quyuya düşəcək, çünki bu qaçılmazdır. Rəsmi Bakı bir daha vurğulayır ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üçün beynəlxalq səviyyədə qəbul edilmiş model, beynəlxalq hüququn norma və prinsiplərinə, BMT, ATƏT və digər beynəlxalq təşkilatların qərarlarına ilk növbədə BMT Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsinə əsaslanır. Fərəz Sabirqızı, CBC.